Bölgələrdə payız əkini başlayır. Fermerlərin əsas məqsədi mövsümdə bol məhsul əldə etməkdir. Bir çox rayonlarda təsərrüfat sahibləri sahələrdə növbəli əkinə keçir. Göranboyda 30 ilə yaxındır kənd təsərrüfatı ilə məşğul olan Arzu Məmmədov deyir ki, bu il sahədə taxıl əkəcək. Əsas bizim işimiz, yəni bu sahəmiz ən irəli gedən günəbaxandır. Torpağı dalbadal günəbaxan əhmək olmaz. Bunu növbələşdirmək lazım. Bir il günəbaxan əkirik, bir il arpa əkirik, buğda əkirik, yonca əkirik, pambıq əkirik. Keçən günəbaxan qiyməti yaxşı idi, bir çox zəif olub, çox ucuzdur. Ona görə keçmişik arpa buğda əkməyə görə bax, bu bizə nəticə verəcək. Digər bölgələrdə də fermerlər növbəli əkinə üstünlük verir. 6 hektar torpağım var, növbəli əkirəm. 2 hektar taxıl əkirəmsə, gələn il onun yerini pambıq əkirəm, yonca əkirəm, bostan əkirəm. Biraz su qıtlığına görə bizdə problem yarandı. Rəsmi rəqəmlərə görə bu ilki mövsümdə yalnız buğda və arpa sahələrindən 2.913.9 ton məhsul istehsal olunub. Buğda üzrə biçilən 546.2 hektar sahədən 1.685.000 ton, arpa üzrə biçilən 418.7 hektar sahədən isə 1.228.000 tondan çox məhsul əldə olunub. 24 oktyabr tarixində məlumatlarımızda təxminən 999 min hektar ərazidə payızlıq və yazlıq əkinlərin, taxıl əkinlərinin aparılması proqnozlaşdırılır. Bunun təxminən 52.3% buğda əkinlərinə, 47.7% isə arpa əkinlərinin payına düşəcəyi gözlənilir. Səpin aparılmış ərazilərin 60% suvarılan ərazilərin, 40% isə dəmiyə ərazilərin payına düşür. Yüksək məhsullarlığın əldə olunması, həm növbəli əkin sisteminə düzgün əldə olunması, sertifikatlı toxumdan istifadə, eyni zamanda müasir becərmə və suvarma texnologiyalarından istifadənin tətbiqi ilə əlaqədardır. Yaxşı məhsul əldə etmək üçün ən vacib məsələlərdən biri də suvarmadır. Əsasən, suvarma bölgələrində fermerlərin növbəli əkin sisteminə riayət eləməsi daha asandır. Çünki amma ən böyük problem dəmiyə bölgələrindədir. Həmin ərazilərdə torpaqların dincə qoyulması, qara hərəyin saxlanması və buna dövlət dəstəyinin olunması istiqamətində artıq bizim təkliflərimiz var. Növbəti ildən başlayaraq Aqrar Subsidiya Şurasının qərarına əsasən müasir suvarma sistemləri tətbiq olunan əkin sahələrində təxminən 60 manat əlavə subsidiyanın verilməsi nəzərdə tutulur. Yəni bu da fermerlər üçün müasir suvarma sistemlərinin təşviq olması istiqamətində atılmış bir addımlardan biridir. Yerli istehsal olan müasir suvarma sistemlərinin tətbiqinə təxminən 60% güzəştin verilməsi nəzərdə tutulmuşdur. Yeri gəlmişkən, indi təsərrüfatlarda payız sığortalanmasının da vaxtıdır. Əkin vaxtında bəyan edilib sığortalanarsa, dəyən zərərin sığorta ödənişi də vaxtında ödənilir. Göranboy rayonunda 14 hektar bağ salmışam. Göydə, xurma şişburun, ərik, cavalı, bir də şəftəli. 2023-cü ildə yığım ərəfəsində mən bağımı güclü dolu vurdu. Aqrar sığortanın ekspertləri gəldilər, baxdılar. Bu illərdə inşallah bağımı tam sığortalayacaq. Payız əkinləri ilə əlaqədar geniş miqyaslı sığorta başlayıb ölkə üzrə. Eyni hal Göranboyda da həyata keçirilir. Ümumiyyətlə, Göranboy ərazisi riskli, aqrar sığorta üçün riskli ərazi hesab olunur. Bugünkü günə ümumilikdə Göranboy rayonu üzrə ödənişlərin ümumi məbləği 280 min manatdan artıqdır. Bunun bir hissəsi heyvandarlıq sahəsinə, bir hissəsi isə bitkisilik sahəsinə ödənilibdir. Birinci növbədə sığorta haqqının yarısını dövlət tərəfindən ödənilir. Ən böyük üzəş fermerlərə budur. Yeri gəlmişkən, bu ilin 9 ay ərzində ölkədə 405.604 hektar əkin sahəsi sığortalanıb. Bu müddət ərzində əkinlərin sığortası üzrə 10.856.000 manat sığorta haqqı toplanıb və 457.000.000 manat sığorta təminatı verilib. Ümumilikdə isə yanvar-sentyabr ayları ərzində Aqrar Sığorta Fondu tərəfindən ölkəmizin fermer və təsərrüfatlarına dəyən zərərə görə 3.790.000 manat sığorta ödəniş edilib.